Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı Birləşmiş Dövlət Teatrı kimi 1920-ci ildə yaradılıb. Bu teatrın səhnəsində nə qədər opera və balet tamaşaları göstərilib, böyük sənətkarlar yetişib. Bir sənət abidəsinə çevrilən Azərbaycan Opera və Balet Teatrı bugün MDB ölkələrinin ən yaxşı opera teatrlarının reytingində ilk beşliyə daxildir. 1910-cu ilin sonlarında Bakıya Rusiyadan məşhur bir opera müğənnisi qastrola gəlir. Müğənninin şərəfinə verilən ziyafətlərdən birində Bakı milyonçusu Mayılov sənətçi qadından bir də bu şəhərə nə vaxt gələcəyini soruşur. Aktrisa heç vaxt deyə cavab verir. Milyonçu bu cavabın səbəbi ilə maraqlandıqda müğənni qadın deyir, belə böyük bir şəhərdə oxumağa opera binası yoxdursa, gəlməyimin nə mənası var? Bu sözlər Bakılı milyonçuya bərk təsir edir və elə ordaca qadına söz verir ki, cəmi bir il ərzində opera teatrı üçün gözəl bina tikdirəcək. Gələcək teatr binası üçün Guberinski, Tarkovu indiki Nizami küçəsində yer alınır və tikinti başlayır. Bu cür təşəbbüsləri həmişə alqışlayan Hacı Zeynalabdin Tağıyev bildirir ki, belə bir binanı bir ilə tikmək qeyri-mümkündür. Mərc gəlirlər ki, əgər opera teatrı vaxtında hazır olsa, onun bütün xərclərini Tağıyev çəkəcək. Beləliklə, cəmi 10 ay ərzində 1910-1911-ci illərdə memar Bayevin layihələşdirdiyi teatr binası hazır olur. Ölkəmizdə ən böyük musiqili teatr olan Azərbaycan Opera və Balet Teatrı 1920-ci ildən bu günə dək bu yaraşıqlı binada fəaliyyət göstərir. 1928-ci ildə teatra Mirzə Fətəli Axundovun adı verilib. Bu sənət məbədi 1959-cu ildən Akademik Opera və Balet Teatrı adlanır. Bugün isə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı MDB ölkələrinin ən yaxşı opera teatrlarının reytingində ilk beşliyə daxil edilib. Belə ki, Rusiyanın Turstat Analitik Agentliyi Beynəlxalq Mədəniyyət Günü ərəfəsində tamaşaçılar arasında populyarlıq haqqında məlumatlar, həmçinin teatrların saytlarında və sosial şəbəkələrdə onlayn translasiyalar əsasında tərtib etdiyi teatrların reytingi cədvəlində Azərbaycan Opera və Balet Teatrı Moskvadakı Dövlət Akademik Böyük Teatrı, Minskdəki Belarus Böyük Teatrı, Almatıdakı Abay adına Qazaq Dövlət Akademik Opera və Balet Teatrı, Nursultandakı Astana Opera Teatrından sonra 5-ci yerdədir. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq üçün bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.